Ay, söze bak, söhbete bak, sen ete bak, bomba kimi. Bizi alkış eleyen millete bak, bomba kimi. Söze bak, sen ete bak, söhbete bak, bomba kimi. Bizi alkışlayan o millete bak, bomba kimi. Söze bak, söhbete bak, sen ete bak, bomba kimi. Bizi alkış eleyen millete bak, bomba kimi. Bize parteşka veren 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 millete bak, bomba kimi. Mənim ki meyxanada ləzzəti dadım vardı, 19 şəhidlə başlağada adım vardı. Mənim mübarizim var, mənim poladım vardı. Kişidə mənliyə şəxsiyyətə bax bomba kimi. Kişidə mənliyə şəxsiyyətə bax bomba kimi. Elə meyxana deyəsən sözün xalqa düz çatsın. Orxan bu meyxanada heç ola bilməz bassın. Orxan bu meyxanada heç ola bilməz bassın. Bu cayıllıq döyür ki dostum evdə az yatsın. Sən də yaxşı pul qazan külfətə bax bomba kimi. Sən də yaxşı pul qazan külfətə bax bomba kimi. Ay bala Rəşadın söhbətinə girməyinə. Ən asandan danışıb ən çətinə girməyinə. Sən mübariz poladın zənnətinə girməyinə. Bu günan pənzərədən zənnətə bax bomba kimi. Bu günan pənzərədən zənnətə bax bomba kimi. Ağa Kərim baxımdı meyxana hakimiyyətinə. Hamı şahid olubdu sözlərinin hikmətinə. Hamı şahid olubdu sözlərinin hikmətinə. Mən hörmət eləyirəm o kişinin vəsiyyətinə. Mən o kişinin hörmət eləyirəm vəsiyyətinə. Mənə tapşırdı sən hakimiyyətə bax bomba kimi. Mənə tapşırdı sən hakimiyyətə bax bomba kimi. Kərim də meyxananın özü salıb Svitnoy. Kərim də meyxananın elə sayılıb Svitnoy. Mircalal dəyişməyib fikirləri götür qoy. Həm bugün bayramdır, həm də qaqaşımızın toyu. Bəxtə bax, talaya bax, qismətə bax bomba kimi. Bəxtə bax, talaya bax, qismətə bax bomba kimi. Osluğa sən demə şey meyxanada dillənmir. Elə meyxanı deyir ki, qorxub gizlənmir. Ağa məlinin toyudur, görüşdə yer görsənmir. Yerə zən adam oturub, vəziyyətə bax bomba kimi. Yerə zən adam oturub, vəziyyətə bax bomba kimi. Ölkənin can bedrüyü torpağına, həm daşına. Qızıl ərfi ilə yazılmış hamının yaddaşına. O mübariz dedi ki, rota qırıb tək başına. Kişidə namusa bax, qeyrətə bax bomba kimi. Kişidə namusa bax, qeyrətə bax. Sən elə mən elə deyim söhbəti axtarana qədər. Həyatda başqa fikri niyyəti axtarana qədər. Pəncərədən uyub sonra cənnəti axtarana qədər. Təbii meyvədən yiyib təbiyyətə bax bomba kimi. Təbii meyvədən yiyib təbiyyətə bax bomba kimi. Bunların sözünə davam üçün deyirəm meyxana mən. Elə zənn eyləmə xam üçün deyirəm meyxana mən. Sözü dərk eləyən adam üçün deyirəm meyxana mən. Patlayır hər dedikim dəhşətə bax bomba kimi. Patlayır hər dedikim dəhşətə bax bomba kimi. Ey fəndə salam valla o fəndimdir mənim. Biri çayımdır mənim, o biri də qəndimdir mənim. Mənəm fəxir etdiyimdir gəl başlağa kəndimdir mənim. Mən fəxirlə demişəm başlağa kəndimdir mənim. Maşallah birliyə bax vəhdətə bax bomba kimi. Maşallah birliyə bax vəhdətə bax bomba kimi. Xosrov da meyxanada həmişə bilibdür yerini. Diridarlar da bilirlər onun xarakterini. Gəl mehriban ola qırmayalım bir-birini. Aydın vüqarcıl olan heyyətə bax bomba kimi. Aydın vüqarcıl olan heyyətə bax bomba kimi. Aydın vüqarcıl olan heyyətə bax bomba kimi. Bu sözü ilə deyirəm Məştəqiyə xoş gəlsin. Qəflətən ağlıma gəlməzdi mənim qış gəlsin. Sən Rəşad Novruzovu yad elə alqış gəlsin. Sən Rəşad Novruzovu yad elə alqış gəlsin. Şəhidin adına olan hörmətə bax bomba kimi. Şəhidin adına olan hörmətə bax bomba kimi. İşə bax, taliyə bax, qismətə bax bomba kimi. İşə bax, taliyə bax, qismətə. Fərdi yoxdur rəqibim çox mənə qan qan deyəcək. Onu mən başa salacam, on sonra can can deyəcək. Elə meyxana deyəcəm ki, hamı tərlan deyəcək. Partlayış eləyəcəyəm az müddətə bax bomba kimi. Partlayış eləyəcəyəm az müddətə bax bomba kimi. Partlayış vardırsa az müddətə tab eylə cinə. Bu gecə alqış edən millətə tab eylə cinə. Rüsala yetmək üçün həsrətə tab eylə cinə. Sonra yet vəslə otur həsrətə bax bomba kimi. Sonra yet vəslə otur həsrətə bax bomba kimi. Etdim əşi yaxşı meyxanalar söyləmirəm. Harada meydan ki olur söz deyim ki eyləmirəm. Tərlanın adını deyirsən paxıllıq eyləmirəm. Amma Xosrov da dinlən dəhşətə bax bomba kimi. Amma Xosrov da dinlən dəhşətə bax bomba kimi. İşə bax taliyə bax qismətə bax bomba kimi. İşə bax taliyə bax qismətə bax bomba kimi.
belə də biz adama düzünə dəyər verməliyik. Yüzü düzdürsə əgər yüzünə dəyər verməliyik. Şairin özü özüdür, sözünə dəyər verməliyik. Şirə yox şirdə olan cürətə bax bomba kimi. Şirə yox şirdə olan cürətə bax bomba kimi. Bunları elə meyxana deyibdür yubanıb. Ola bilsin ki rəqibimlə canımdan usanıb. Tərlan bu alqışı xidmətli sözü ilə qazanıb. Sən də dalbadal bu deyi sürətə bax bomba kimi. Sən də dalbadal bu deyi sürətə bax bomba kimi. Elə meyxana edin ha. Söhbətə bax.